Xarici İşlər Naziri Ceyhun Bayramov və Ermənistanın baş naziri Nikol Paşinyan Birləşmiş Ştatlara işgüzar səfərə yollanıblar. Ziyarətin məqsədi BMT Baş Assambleyasının 79-cu sessiyasında iştirak etməkdir. Sülh prosesinə dair müzakirələrin getdiyi bir dövrdə sözügedən səfərin baş tutması bu sahədə müəyyən ümidlər doğurur. Son günlər Ağ Ev rəsmilərinin Azərbaycan-Ermənistan münasibətlərinə dair açıqlamalar verməsi də nəzərdən yayınmır. Birləşmiş Ştatların dövlət katibi Antony Blinkenin prezidentlə son telefon danışığı bu amili sübut edir. Bir neçə gün öncə Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyanla Ağ Ev rəsmisi Joshua Hakın görüşündə Birləşmiş Ştatlar nümayəndəsi iki ölkə arasında problemlərin həllini regiondakı proseslərə müsbət siqnal kimi dəyərləndirib. Bu amillər onu göstərir ki, Vaşinqton, Bakı və İrəvan arasında münasibətlərin normallaşmasında maraqlıdır. 44 günlük müharibədən sonra və antiterror əməliyyatından sonra da onların münasibəti bu oldu ki, sülh danışıqlarına gedirsin, Zəngəzur koridoru açılsın. Bu onu göstərir ki, ABŞ bu məsələdə Ermənistanla Azərbaycana münasibətdə yəni normal yanaşır. Azərbaycanın orada təbii ki, mövqeyi ABŞ-la həmişə yaxşı olub. ABŞ sadəcə olaraq ABŞ-dakı erməni lobbisinin, ABŞ-dakı erməni diasporunun maliyyə qaynaqları ki, vardır ABŞ-da. Bunlar həmişə ABŞ kongresindən müəyyən deyək ki, olan deputatların tuturlar. Ümumiyyətlə onlar o deputatlar hesabına ABŞ dövlətinin siyasətinə təsir göstərmək istəyirlər. Birləşmiş Ştatlar Kongresində Azərbaycana qarşı növbəti təxribatın olması da göz ardı edilməməlidir. İnsan Haqları Komitəsində Azərbaycanın Qarabağda apardığı dırnaqarası etnik təmizləmə və güya erməni əhaliyə qarşı insan haqlarının pozulması üzrə müzakirələr bu amili sübut edir. Erməni lobbisinin Ağ Ev rəsmiləri arasında kök saldığı heç kəsə sirr deyil. Bu ölkədəki erməni diasporu anti-Azərbaycan siyasətini açıq şəkildə aparmaqdan çəkinmir. Bu faktlar fonunda Ceyhun Bayramovun Birləşmiş Ştatlara yollanmasını şərh edən analitiklər bildirirlər ki, səfər müəyyən fikir ayrılıqlarının aradan qalxmasına xidmət edəcək. Birləşmiş Ştatlar sülh mövqeyini nümayiş etdirməyə çalışırsa, əvvəlcə rəsmi səviyyədə Cənubi Qafqaza münasibətdə qərəzini kənara qoymalıdır. Amerika Birləşmiş Ştatlarında hər prezident seçkiləri ərəfəsində ermənilərin könlünü şad etmək üçün, çünki erməni diasporunda güclü maliyyələr var, həmin maliyyəni partiyalar özünə cəlb etmək üçün bu kimi üsullardan bəli istifadə edirlər. Müxtəlif dinləmələr, kongresmenlərin hər iki partiyadan, həm demokratlar, həm respublikaçılardan olan kongresmenlərin erməni nümayəndələrlə görüşü, onların xoşuna gələn təkliflərlə çıxış etməsi kimi hallar olur və noyabrda ABŞ-da prezident seçkiləri keçiriləcək. Bu dəfə də bu kimi hallar istisna deyil. Ekspertlər Azərbaycan və Ermənistan rəsmilərinin Birləşmiş Ştatlarda görüşlər keçirəcəyi ehtimalından söz açırlar. Gündəliyə daxil olan əsas məsələ regionda kommunikasiyaların bərpa edilməsi olacaq. Ceyhun Bayramovun BMT Baş Assambleyasının 79-cu sessiyasında sülh perspektivləri və Zəngəzur dəhlizi ilə bağlı müzakirələr aparacağı da proqnozlar siyahısındadır.